Səttar Heydarov 1965-ci ildə Füzulidə doğulub, Horadizdə yaşayıb. Torpaqlarımız işğal olunandan sonra Bakıda yataqxanada məskunlaşıb. 1997-ci ildən Bakı Elektrik Şəbəkədə, 2016-cı ildən isə təyinatla Füzuli Elektrik Şəbəkəsində çalışmağa başlayıb. Müharibə başlayanda ordumuzun elektrik enerjisi ilə təminatı üçün alın təri axıdanlardan biri olub. Füzuli rayonunun Horadiz qəsəbəsindən 35-10 kilovoltluq yarım stansiyadan Hadrut qəsəbəsinə işıq verdik. Tapşırıqları verilənden sonra başladıq Şuşaya işıq çəkməyə. 37 gün müddətində qarlı, boranlı günlərdə, yəni işığın çəkilişi ilə meşələrdə, yəni qara, borana baxmadan Azərişıq kollektivi yorulmadan çalışdı hamı. Yəni bu verilən qısa müddət ərzində ordumuzu, Şuşamızı işığla təmin eləmək üçün. Səttar dayı gördüyü böyük iş barədə kiçik cümlələr qursa da, əlbəttə Şuşaya dək işıq çəkmək heç də asan olmayıb. Çünki torpağın həqiqi sahibləri qaydanda düşmən yenə də mənfur niyyətini ortaya qoyub. Halbuki o vadanlıqların hamısı Azərbaycanın vadanlıqlarıydı. Bizim öz vadanlıqlarımız olub. Gedən vaxtı onlar hamısını vırıb yararsız hala salmışdılar. Tez bir zamanda bütün kollektiv gecə günü çalışdı, xəttlər bərpa olundu, təzə transformatorlar gətirildi, qoyuldu, güc transformatorları qoyuldu. Səttar Heydarov bugünədək onlarla evin çırağını yandırıb. Nə xoş ki, 30 illik həsrətdən sonra bugün Şuşada dədə-baba evinin işığını da yandırmaq elə özünə qismət olur. O işıq ki, təkcə bir evi nura boyamır, həm də bütün Qarabağlılar üçün rəmzi məna daşıyır. Xəyali Əziz, İsmail Eyvazi, Emin Fərzəliyev, İTV Xəbər, Şuşa.